Bismillahirrahmanirrahim ve bihi nesta'in ve huvel mu'in. Allah'tan tövb oruç tutanlara can sağlığı ve selametlik arzulayırıq ki, inşallah Allah tövfik verə, oruçluq qurtulanacam biz oruçluğu devam eləyək ve inşallah Allah'tan qəbul olmaq arzu eləyək. Bizim söhbətimiz şəriət hökmlərində bura çatdı ki, bir adam oruç tutan adam oruçluğun gecəsində özündə cənabətliq, qusulluluq, boyuna qusul gəlib, cənabət quslu gəlibdi və yaxud bir qadın içi aylıq vəziyyətindən qurtulubdi, mütləq gərək bu özün təmizliğə çıxsın, sabahın orucunu təmizliğinlə vardı olsun. Çünki şərt idi oruç tutan adam gərək oruca təmizlik halında vardı ola. Qusullu adam natəmiz olur və yaxud aylıq vəziyyətindən çıxan qadın bu taqusl eləməyibdi, natəmiz olur. Bu mütləq gərəkdir ki, özü bülül, özləri bülüllər gərəkdir ki, bu aylıq vəziyyətindən təmiz olan qadın gərək qusl eləsin və paça çıxsın və orucun paç ve islaniyyətlə vardır olsun, daxil olsun oruçluğa. Bizim söhbətimiz bura yetişdi ki, bir adam ki, beysla düşünüb halındadır, aya bu yatmağı necədir, yata bülər ya yox. Əgər bir adam bülür ki, yəqinən belən sünüb adam yazsa, yuxudan duranmayacaqdır və qusul eləyənməyəcəkdir və yaxud qusul əvəzinə təyəmmüm eləyənməyəcəkdir. Da bu elə başın qoydu yerə yatdı da durmaq bülməyəcəkdir. Belən adam, əgər bülür ki, belədir, mütləq gərək tezliqlə qusulun eləsin. Lazım da qusulu saxlasın axır vəxtdə. Qusul elə ha vaxt lazım oldu, hər dəqiqə lazım oldu, qusulun eləsin, ondan sonra rahat yazsa da rahat yazsın, boynunda qusulunla yatmasın. Beləncə adam əgər büləki yazsa duranmayacaqdır, mütləq beləncə adamın orucu batildir və orucuna ziyan yetişilir və baxırdım mən, kəffarəsi də vardı, bülə-bülə ki, mən duranmayacağım yatağa. Çünki boynunda olan təklifi boynundan salanmayacaq və oruçluğa bu natəmiz varid olacaq. İkinci budur ki, bülür və yaxud qəvi ehtimal verir. Zənni var buna ki, mən hətmən yuxudan ailəcəyəm və təsmimim də var ki, qusl eləyəm və quslumu da eləyəcəyəm. Və əgər beləncə bir adam üçün qəsti var idi və niyyəti də var idi və elmi də var idi ki, duracaqdır və dura və əgər bu təsminəndə yata, əgər beləncə halda bəli yuxuya qalsa, çün bülürdü duracaq və bülürdü ki, beysilah bu quslun da eləyəcək, niyyəti də var idi, eləyənməsə yuxuya qalsa bəli. Beləncə bir halda buyururlar, bunun orucu düzdür ki, sonradan quslun eləsin. Üçüncü əhval budur ki, əgər yuxluya və yuxudan ayla. Üçüncü məsələ budur ki, yuxudan yuxluyur, cünüb adam, beysla boyuna quslu gələn adam yuxluyur və ayılır. Və bülür ki, yenidən yazsa, da bu cinədə duracaqdır və quslun eləyəcək və yaxud təyəmmüm eləyəcəkdir, heç eybi yoxdur. Amma xeyr, bülə ki, yazsa duranmayacaqdır, ikinci yuxuya geçsə duranmayacaqdır, əvvəldəki yuxunun tayıdır və beysilah bu duranmasa, bülü ikinci yuxuya da geçsə duranmasa, bu cinədə elə əvvəl yuxunun tayıdır, bülsə duranmayacaqdır, ikinci ayılır bir dəfə yuxudan, deyə hələ bir də yatacaqım, durram.
Amma xeyr əgər duranmasa, bu buyururlar ki, orucunun ziyanı vardır. Və biz dedik ki, bəlkə də bir tikrarən deyirik ki, qadın iki aylıq vəziyyətindən qurtulubdur gecə vaxtı. Vələ on ki, hələ bir az vaxt qalır ki, oruca vardı olsun, da bu təmizlənibdir, qusul imkanı vardı. Xeyr, qusul eləyənməsə hətmən təyəmmüm eləyə bilər, bu gərək qusulun eləsin və yaxud qusul eləyənməsə təyəmmümün eləsin və beləncə bir adam oruçlarını paçlığına tutsun. Və əlbəttə bunu bir də tikrar edir. Orucun içində bir adam quslu gəldi boynuna, yuxladı, yuxuda quslu gəldi boynuna və ya ixtiyarsız quslu gəldi boynuna, beləncə bir adam quslun eləsin. Əlbəttə lazım nə ilə fəvr getsin, amma müstəhəbbidir, nə yaxşıdır ki, tez quslun eləsin oruçluğun günündə də və bu oruçluqdan təmizliyə çıxsın. Və bir də ki, orucun beslah məsələlərindən biri ki, oruca ziyan yetirər, bu qəyyələməkdir ki, qusmaq idi ki, biz bunu işarə elədik. Əgər bir adam əmdən bir halətlərlə özünü beslah istifrağa sala, qusmaqlıq özünə gətirə, bunun orucu batıl olar. Amma xeyr, səhvən, ixtiyarsız, birdən gözü bir dənə ayaq yolunda bir zada çataşdı, bir nəcisə çataşdı, ya bir bədhəvalı yerə getdi, bir havası dəyişildi, bunun ürəyi bulandı, birdən-birə bundan bezda qusma gəldi eşiyə, istifraq olundu. İstifraqın əlbəttə mənası bir adam özü-özündən gətirə, bu olmaz, bu batildir, bir adam özü-özündən bezda qusmaqlıq eşiyə gətirə. Amma xeyr, dəfətən bezda gəldi, səhvən gəldi, ürəyi bulandı, birdən birə bu orucuna ziyan yetirməz, ixtiyarsız və səhvən yetirməz. Amma xeyr, bir adam çalışa ki, boğa barmağı ilə boğazın bir təhriç eləyə ya bir halətlərə sala ki, qusmaq gəlsin eşiyə, beləncə bir oruc batildir və gərəkdir ki, beləncə bir adam qəzasını tuta. Və hətta bilir ki, bir sıra yemaqlar ki, buyurur, mən yiyirəm, bu yemaq məndə bir halət vücuda gətirəcəkdir ki, elə səhər duracaqam, mən qusacaqam, bu yediğimi eşiyə gətirəcəm, buyurur, elə beləncə yemaqlar ki, mütləq yəqinən bilir ki, yesə bunun orucuna besləq. Qusacaqdır, qey eləyəcəkdir, beləncə bir adam da ki, o yemaqlardan buyururlar ki, uzaq olsun, vacib ehtiyata budur ki, buyururlar, eləncə bir qəzaları yeməsin. Əgər yesə, ixtiyarsız və istilə gəlsə bundan qusmaq, beləncə bir adam qəzası boynuna gəlir ki, gərə qəza eləsin və ta orucunu qəzası vacibdir. Amma bir məsələ də var, insanlar çox vaxt danışarlar, müəllimdir və yaxud söhbət eləyirik. Bir yerdədir ki, birdən pəşədir, ağcaqanaddır, ya milçədir, ya bir zad elə bülməmədən ağzı açıqdır. Məsələn, birdən-birə gəldi, uça cürültü ilə getdi adamın boğazına. Boğazından da içəriyə getdi. Əgər beləncə bir xəbərsiz, nəcə xəbər ki, verməyəcək. Amma xeyr, elə gəldi, birdən-birə getdi adamın boğazına girdi. Beləncə orucuna ziyan yetişməz. Çün bu bülməmədəndir. Amma xeyr, ağzına düşdü, ağzına yetişdi. Mütləq onu qeytərməlidir, eşyatmalıdır. Nəinç utmalıdır, xeyr olmaz. Amma xeyr, birdən gəldi, getdi boğazına tərəf, boğazından da getdi aşağıya tərəf. Bu ləncə vaxtlar heç bir çətinliği yoxdur. Biz burada ziyan yetirən oruca hökmləri dedik. Gələn verilişimizdə, söhbətimizdə bu olacaq ki, hansı oruçlar, hansı yiyilənlər, hansı ziyan verənlər oruca qəzası var və hansının kəffarəsi var. Kəffarəsi çox ağırdır kəffarə ki, doğrudan orucun bir namazla da bir fərqi budur ki, oruç namazda birə birdir qəza, amma oruçda bəzi vəxtlərdə kəffarəsi 1-60-dır və bu çox ağırlığını orucun bizə bildirir. Allahdan istəyək ki, Allah bizə tövfiq versin. Həm inşallah buyuran əməllərə biz vəffəq olaq inşallah və Allahdan istəyək Allah bizim ibadətlərimizi, taatlərimizi əla dərəcədə qəbul eləsin inşallah. Və səlamu aleykum və rəhmətullah.